Sən rəqqasilər haqqında təəccübləndirici açıqlama. Rəqsi sevənəm. Mən ümumiyyətlə özəl bir günlərim olanda bəzi rəqqasilər var, çağırıram dostlar biraz mən oynayırlar, əyləndirirlər. Bəzi rəqqasilər var, çağırıram dostlar biraz mən oynayırlar, əyləndirirlər. Mənim 5 milyon izləyicim var, Aytənlə özümün YouTube-da. Bu partladır, Sevda da gəlib, görürsən birazdan. Hələ Aksana da gələcək birazdan. Sənətçi bu açıqlamasını 33-cü doğum günündə etdi. Dost tanışını ətrafına toplayan Namiq gecənin açılışını öz ifasıyla başladı. Kesilmək fikrim yox idi. Amma show business, ondan sonra dostlarım hamı bilir ki, sentyabr 29-u mənim ad günümdür. Yalan dedim ki, pulum yoxdur, zarafatçada belə bir söz dedim. Dedilər ki, biz kesirək ad gününü belə falan bilirikən, dedim yox da, gördüm ki, gəlin bir 80 nəfər, 90 nəfər yaxın dostlarımdır, sənətçi dostlarım indi hamısı gələcəklər, bir-bir oxuyacaqlar. Aşıq doğum gününü təbrik edən hər kəsə efirimiz vasitəsilə təşəkkürünü bildirdi. Bax, indi də telefonlar parta-parta dağılır. Sağ olsun dostlar, tanışlar. Mən əhatəm həmişə genişdir. Dost, tanış, xanım dostlarım, kişi dostlarım, yəni bəy dostlarım. Bu sahədə mənim dostlarım çoxdur. Allah var eləsin hər birini. Gecəyə sənət aləminin tanınmış simaları qatılaraq öz ifaları ilə sevibkarı təbrik etdilər. Sevda Məmmədova, Elfaq Yəliyev, Müstəvi.